PK olsun. P'ye böldüm. Kosinus x beraberdir k. Bəs k ne deyir? Tam ədəd. Yadıma salıram. Kosinus hansı tam ədədlərə beraber ola bilər? Kosinus sıfıra beraber ola bilər. Kosinus 1'e beraber ola bilər. Kosinus mənfi 1'e beraber ola bilər. Yəni bu k sıfır ola bilər. 1 ola bilər, mənfi 1 ola bilər. Başqa tam ədədlər də ola bilər. Amma kosinus ona beraber deyil. Deməli tənliyin 3 dənə həlli var. Həll deməyək, həllər ailəsi deyək. Yəni k-nın 3 qiymətində. Və bu həllərin üçünü də sonda birləşdirməliyəm. Çünki bu da misalı ödəyir, bu da ödəyir, bu da ödəyir. Onlar birləşməlidir. Kosinus x bərabər 0 tənliyin həllini əzbər bilirim. Kosinus 0 alırdı 90 dərəcədə, 180 dərəcədən bir fırlana fırlana. Kosinus bərabərdir, birində həllini əzbər bilirəm. Kosinus 1'i alır, harda? 360'larda. Kosinus bərabərdir, mənfi birində həllini əzbər bilirəm. Kosinus mənfi 1'i harda alır? Deməli, 180 dərəcəni 360 artırmalarında. Hansınsa səhv yazmadım ki bunları. Siz əzbərləmişdinizsə qaydaları, hə? Deyin Düzdüm. yoldaşlar, bu burada xırdaca diqqət yetirib cavabı tapa bilərsiniz. Yəni bunlar üçü də doğru cavabdır ya. Ha. Lakin bəzən olur ki, cavablar birləşdirib bir düsturla vermək olur. Məsələn, bu cavablara fikir verin. Mən axırda vahid irəlisi çevirəyim lazım. Bu cavaba fikir ver. Bu nə deməkdir? N-ə 0 verdin 90 dərəcə. 1 verdin 90 üstə 180 270 dərəcə. 2 verdin 90 üstə 360 450 dərəcə və s. Yəni bu həllər ailəsi 90 dərəcəni 180-180 artırmaq. Bəs bu həllər ailəsinə bax. K-ya 0 verdin 0 dərəcə, 1 verdin 360 dərəcə, 2 verdin 720 dərəcə, mənfi 1 verdin mənfi 360 və s. Bu həllər ailəsi 0 dərəcədən başlayıb 360-360 artmaq və ya azalmaq deməkdir sonsuza qədər. Bəs bu həllər ailəsi nədir? 0 verdim 180 dərəcə, 1 verdim 180 üstə 2 pi, yəni 360 540 dərəcə, mənfi 1 verdim 180 360 mənfi 180 və s. İndi fikir verirəm, nə öyrənim? Görürəm 0 dərəcə, 90 dərəcə, 180 dərəcə, 270 dərəcə, 360 dərəcə, 450 dərəcə, 540 dərəcə. Görürəm, ha, bunlar elə sıfırdan başlayıb 90-90 getməkdir də. Yəni əslində bu misalın cavabı 90'lardır. Yəni pi bölünsün 2'nin misilləri. Amma bunu daha gözəl görmək üçün deməli gəl bundan istifadə edək də. Vahid deməli vahid radiusu çevrədən və ya deməli dönmə bucaqlarından istifadə edib görək. Necə görərik? Bak, bunun cavablarını sarı ilə göstərdim. 90'ı 180-180 artırmaq. Pi böl 2 üstə gəl 180 oldu bura. Üstə gəl təzdən 180, təzdən vuranı verdi. Deməli elə bu sarı hissələr nədir? Və bunun cavabları. Bunun cavablarına baxaq. Deməli 2 pi k, yəni 0 dənə 2 pi, 1 dənə 2 pi. Gəl bunun cavablarına baxaq. Mən burada bir yerdə səhv yazdım. Siz demədiniz mənim səhvimi. Bunun cavabı 0 dənə. Budur. Bu ancaq bu hissədir. 2 pi k. 0 dərəcə, 360 dərəcə, 720 dərəcə. Bura keçəmmərəm. Ora olmaz. Bunun cavablarına baxaq hələ. Pi üstə 2 pi k. Yəni 180 dərəcə. Bir de onu 360 artırmaq. Yəni təzədən bir şey 360 artırmaq gəlib özündə dayanmışdır. Görürəm ki, nə oldu? Elə bu bucaq, bu bucaq, bu bucaq, bu bucaq. Yəni bunların arasında nə qədər fərq var? 90 dərəcə. Yəni mən 90-90 bucaqlarda getsəm,
Bunları da taparam. Bunları da alaram. Bunları da alaram. Ona göre bu üç tane düsturu yığıram bir yere. Bu üçünün əvəzinə ne yazıram? 90 derecenin tam misilleri. Pi ha böl 2. A bend. Eşidirəm sizi. Deyin uşaqlar. Aydınım Ali. Yani mantık olarak demeli ki sinüs tam kıymetler alırdı. Mesela sərhəd bucaqlarında 0'da 90'da 183-360'da koşunuz 0'da 1'e 1'e demeli 90 derece sərhəd bucaqlarının birleşti. Bu da sərhəd bucaqlarının düsturudur. Aha. Həlline göre asan, həl birleşme görmeye göre çətin sualları buna aid edildi. Çünkü anlayış barəsində biraz gec başa düşülən bir şey. Bunu kefimden deyirəm gec başa düşüləndi. Yox, bunu şagirdlərə baxıb demirəm. Bunu neçə illərin müəllimlərinin verdiği suallara baxıb deyirəm. Yəni müəllimlərlə də işləyəndə biz burada çox yoldaşın çətinliyi çəkdiyini görürük. 67